Azərbaycan ordusu Füzuli şəhərini işğaldan azad etdikdən sonra bayraqlarını qaldırmaq üçün bir dənə də olsun dağılmamış bina tapa bilmədilər. Bu səbəbdən onlar məhv edilmiş mədəniyyət evinin fasadı ilə kifayətlənməli oldular. Bu barədə Avronews'un Füzuli şəhərindən hazırladığı reportajda bildirilir. Telekanal şəhərin tamamilə minalandığı üçün bura yalnız Azərbaycan hərbçilərinin müşayiəti ilə və yalnız əsas yollarla gəlməyin mümkün olduğunu bildirib. Buna görə 30 il əvvəl Füzulidə yaşayan insanlar indi öz evlərinin xarabalıqlarına uzaqdan baxa bilirlər. Təqribən 30 il əvvəl öz evini tərk etmə məcburiyyətində qalan Arzu Şəfiyeva da belələrindəndir. Bu evdən qaçdığımızda tamamilə fərqli görünüşdə idi. Heç bir şey götürmədik, hər şeyi qoyduq. Evimizin qapısını kilidlədik, geri dönəcəyimizi düşünürdük. İnanıram ki, Allahın köməyi ilə yenə qayıdacağıq. Tikəcəyimiz evin yenisinin şəklini çəkəcəyik və müqayisə edəcəyik. Reportajda Azərbaycan Respublikası Prezidentinin köməkçisi Hikmət Hacıyevin də fikirləri yer alıb. Azərbaycan ermənilər tərəfindən məhv edilmiş hər şeyi yenidən bərpa edəcək. Füzuliyə həyatı qaytaracaq və o, yenidən çiçəklənən bir Azərbaycan şəhərinə çevriləcək deyə Hikmət Hacıyev bildirib. Nərmin Aydınqızı, Baku TV.